Türkiyə Ermənistanla sərhədləri aça bilər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib ki, əgər Ermənistanda regionda nəzərə tutulan 6 tərəfli platformaya qoşulsa, onda Ermənistanla sərhədləri aça bilərlər. Erdoğan bunu noyabrın 10-da Bakıda keçirilən hərbi paraddan sonra Azərbaycan Prezidenti İlham Əliyev ilə keçirilən mətbuat konferansında deyib. Gərəkirsə, altılı bir platform da oluştura biliriz, dedi və bunu Sayın Putin də kabulləndi. Neydi o altılı platform? Rusya, Türkiye, Azerbaycan, İran, Gürcistan eğer kabullenir, uyarlarsa Ermenistan'da bu platformun içerisinde yer alabilir. Ve böylece altılı platformla bir bölgesel barışı tesis edelim dendi. Erdoğan qeyd edib ki, bu planı Rusiya Prezidenti Vladimir Putin də dəstəkləyir. Azərbaycan ərazilərinin işğalına görə Türkiyə 1990-cı illərdən Ermənistanla sərhədlərini bağlı taxlayır. İlham Əliyev mətbuat konferansına qeyd edib ki, Türkiyə şirkətlərinin iştirakı ilə Şuşa şəhərinə yeni avtomobil yolu çəkildikdən sonra Rəcəb Tayyip Erdoğanla birlikdə Şuşaya gedəcəklər.